Devam edirik. Ötən şənbə və bazar günü çimərliklərdəki mənzərə onu göstərdi ki, vətəndaşlar çimərlik.az portalına daxil olmadan istədikləri ünvana üst tutublar. Bunu Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdürü Coşqun Cəbrayılov bildirib. Qurum rəsmilisi bir daha vətəndaşlara müraciət edərək çimərliklərə getməmişdən əvvəl çimərlik.az saytına daxil olmağı məsləhət görüb. Çimərliklərdə kifayət qədər yerlər də olur. Biz bunu müşahidə edirik. Yəni, sadəcə olaraq bizim monitorinqimiz onu göstərir ki, bir bəzi çimərliklər tam dolu olur, amma bir qismi yarısı da, yəni yarısı qədər də yəni orada insan olmur. Ona görə də yəni müraciətin əsas səbəbi odur ki, yəni baxsınlar,